Yanvarın 2-sində saat 18:00 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının xidmət ərazisində 3 nəfər hərbi qulluqçunun öldürülməsi ilə bağlı məlumat daxil olub. Məlumat əsasında Hərbi Prokurorluğun və Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. O cümlədən digər zəruri prosessual istintaq hərəkətləri həyata keçirilib. İlkin araşdırmalarla müəyyən edilib ki, müddətdən artıq Həqiqi Hərbi Xidmət Hərbi Qulluqçusu Kiçik Çavuş Əvəzli Elxan Məhəmmədoğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçuları Baş Leytinant İsmayılov Yusif İsmayılovunu, Kiçik Gizir Cəlilzadə Amil Fuaroğlunu və Kiçik Gizir İbrahimov Rəfail Natiqoğlunu qəsdən öldürüb. Daha sonra isə silahını ataraq hadisə yerindən qaçıb. Hazırda baş çavuş Elxan Əvəzlinin axtarışı üzrə tədbirlər davam etdirilir. Faktla bağlı Qubadlı Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İstintaqın gedişatı barədə əlavə məlumat veriləcək.